Moskvadakı Xalq Təsərrüfatı Nailiyyətləri Sərgi Mərkəzində Azərbaycan Pavilyonunda Novruz Bayramı münasibətilə bayram şənliyi təşkil olundu. Moskva Şəhər Mədəniyyət Departamentinin dəstəyi və iştirakı ilə Müstəqil Dövlətlər Birliyin 30 illiyi çərçivəsində təşkil olunan tədbirdə milli mədəniyyətimiz və mənəvi dəyərlərimiz nümayiş olundu. Ну, что он означает для азербайджанцев, живущих вдали от своей исторической родины? Конечно, это лишний повод вспомнить свои традиции, накрыть красивый стол, пригласить друзей. Azərbaycanın hüdudlarından kənarda yaşayanlar üçün bu bayram nə deməkdir? Əlbəttə, bu ilk növbədə öz adət-ənənələrini yada salmaq, süfrə açmaq, dostlarını dəvət etmək və bayramı qeyd etməkdir. Bu il bayramı qəlbimdə başqa duyğularla qeyd edirəm, çünki biz qalibik. Bu il Şuşa bizə qayıtdı. Biz bayramı Şuşa ilə, Qarabağla birlikdə qeyd edirik. Bu bayramla, burada baş tutan ustad dərsləri ilə və ümumilikdə məhz bu məkanda Azərbaycanda bayrama aid olan ən gözəl əlamət biz elimizden geleni edeceğiz ki Rusya'da Azerbaycan hakkında hakikatler bilsinler. В России все больше и больше знали о том Азербайджане, каким он есть на самом деле. Novruz tədbirində qonaqlara Azərbaycanın milli musiqisi və rəqsləri, Moskvada fəaliyyət göstərən Mübariz İdman klubunun tələbələri tərəfindən Azərbaycanın milli güləşi, xalq sənətkarlarının ustad dərsləri təqdim olundu. Bu bayramda həmçinin Rusiya və Azərbaycanın milli bayramları olan Maslinsanın və Novruzun oxşarlığı barədə səhnələr təşkil edildi. İki ölkənin milli musiqisi və rəqsləri tandem şəkildə bayram iştirakçılarına nümayiş olundu. İndicə baş tutan səhnəcikdə Novruz bayramının əsas atributlarından olan səməni Rusiya xalqının nümayəndəsinə təhvil verildi. Və mən inanıram ki, bununla onlar tədbir haqqında daha çox informasiya əldə etdilər. Bəli, mən bu səhnədə Maşanı təmsil edirəm. Deyə bilərəm ki, Maslenitsa və Novruz arasında çox böyük oxşarlıqlar var. Bu həm ənənə, həm də şirniyyat baxımından belədir. Misal üçün, siz Novruzda yallı oynursunuz, biz dəyirmi rəqs xaravodu. Siz səməni hazırlayırsınız, biz müqəvva yandırırıq, bizdə də od var. Biz sevdiyimiz şirniyyat olan blini hazırlayırıq, Azərbaycan mətbəxində isə bu qoz fındıqla dolu paxlava şəkər buradır. Bayram şənliyində ən çox sevinənlər isə tədbirdə iştirak edən az yaşlılar oldu. Ustad dərslərində iştirak, milli rəqslər, Novruz sovqatları məhz körpələr üçün təşkil edildi. Bu, çox gözəl bayramdır və burada çoxlu şən məqamlar var. Mənim üçün də yaxşı bayramdır və yaxşı şənlik olacaq. Tədbir çərçivəsində İqtisadiyyat Nazirliyi yanında Aspromanın dəstəyi ilə Azərbaycan istehsalçılarının məhsullarının degustasiyası da təşkil edildi. Qonaqlara müxtəlif ekzotik içkilər, mürəbbələr və Azərbaycan şirniyyatları təqdim olundu. Ümumiyyətlə, Bakını çox sevirəm. Mən ora çox getmişəm. Hüsünkar ölkədir. Mən Sumqayıt şəhəri yaxınlığında yaşamışam və mənim çox gözəl uşaqlıq xatirələrim var. İlk təsəvvürüm istirahət məkanı kimidir. İndi isə bir neçə dəfə Leyla xanımın dəvəti ilə Azərbaycanda olmaq qismət olub və hər dəfə bu bayramda iştirak etmişəm. Həm də çox dadlı şirələrdir. Hər kəsə tövsiyə edirəm. Naşirəsi isə bir başqa. Öyrəndim ki, Moskvada da satılır. Artıq mən də alacağam və bu çox gözəldir. Əla, əsl nardır. Magazinah budu pokupat. Это очень здорово. Ура. Замечательный настоящий гранат. Azərbaycan pavilyonunda Novruz şənliyi konsert proqramı ilə sona yetdi. Azərbaycanın xalq artistlərinin çıxışları, milli rəqslərimizin nümayişi qonaqların alqışları ilə müşayiət olundu. Sizi təbrik edirəm Novruz bayramınız mübarək olsun. Ürəkdən təbrik edirəm və sevirəm sizi. Xoşbaxt olun. Moskvada Xalq Təsərrüfatları Nailiyyətləri Sərgi Mərkəzində Azərbaycan pavilyonunda Novruz bayramının keçirilməsi ilk növbədə Azərbaycan adət-ənənələrinin xaricdə yaşadılması, həm də bu adət-ənənələrin xaricilərə təqdim olunması deməkdir. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva.